Salam. Bugünkü mövzumuz tənəffüs sistemi bölməsindən havanın insan orqanizminə keçdiyi yol bölməsinin izahı olasıdır. Yəni hər bir mövzunu hissə-hissə izahını sizinlə paylaşasıyam. Havanın insan orqanizminə keçdiyi yol, yəni belə deyək, insanın tənəffüs sistemi orqanları nədən təşkil olunmuşdur? İnsanın tənəffüs sistemi orqanları hava aparıcı yollardan və eyni zamanda hava aparıcı yollardan və ağciyərlərdən təşkil olunmuşdur. Hava aparıcı yollar, yəni ağciyərlərə gedib çatana qədər hava hansı yollardan, hansı ardıcıllıqla keçir? Bu yeni 8-ci sinfin kitabında olan bir şəkildir. Çox gözəl şəkildir. Ona görə şəkli buradan sizinlə paylaşmaq istəyərdim. Həm yeni 8-ci sinifdə oxuyan uşaqların mövzu ilə bağlı anlayış olar, həm də abituriyentlərimə bu mövzunu çəkirəm. Deməli, birinci hava burun boşluğundan keçir. Bəs burun boşluğunda hava hansı dəyişkənliklərə məruz qalır? Burun boşluğunda hava, burada da müxtəlif dəyişkənliklərə məruz qalırdı. Deməli, burun boşluğunun içərisində hava qızır, nəmlənir. Çünki burun boşluğunun içərisində, baxın, burada göstərildiyi kimi içərisində kirpiciklər var. Bu kirpiciklərin olması kirpikli epitel hüceyrələrinin olması deməkdir. Yəni kirpikli epitel hüceyrələri var və bu kirpikli epitel hüceyrələri buruna düşən hər hansısa bir toz hissəciklərini xaricə çıxartmaq funksiyasını yerinə yetirir. Biz görürsüz, çox toz olan bir yerdə tez askırırıq və askırma refleksidir, şərtsiz refleksidir və bizim digər tənəffüs yollarına həmin o mikrobun, toz hissəciklərinin keçməsinin qarşısını alırdı. Sonra selik ifraz edən vəzlər var idi. Selik ifraz edən vəzlər selik ifraz eləyərək yenə də buruna düşən zərərli maddələri, mikrobları tuturdu, onu yapışdırır və xaric eləyirdi burundan və qan damarları var. Qan damarlarının olması da havanın isinməsini təmin eləyirdi. Ona görə burunla nəfəs aldıqda daha məqsədə uyğundur. Burunla da nəfəs almaq olur, ağızla da nəfəs almaq olur, amma bu ağızla nəfəs almaq məqsədə uyğun deyil, doğru deyil. Çünki hava burun boşluğundan keçdikdə isinir və bəzi mikroorqanizmlərdən də təmizlənir. Nəyin sayəsində onu dedik. Sonra burun boşluğundan hava hara keçir? Baxın, burun boşluğundan sonra hava burada yerləşən burun udlağa keçir. Burun udlağa hara keçir? Burun udlağa keçmiş oldu. Burun udlaqdan sonra hava udlağa keçir. Hansı ki, udlaq həm tənəffüs sisteminə, həm də həzm sisteminə aiddir. Udlaqdan sonra isə hava keçir qırtlağa. Deməli, udlaqdan sonra hava hara keçirdi? Udlaqdan sonra hava qırtlağa doğru ötürülmüş olurdu. Baxın, burada udlağa keçən hissədə, baxın, bu hissədə qırtlaq qapağı var idi. Və bu qırtlaq qapağı hansı funksiyanı yerinə yetirirdi? Qırtlaq qapağı biz həm gördünüz, həm həzm sistemi, həm tənəffüs sistemi bir-biri ilə əlaqəlidir. Biz nə deyilir? Deyilir ki, yemək yedikdə, qidalandıqda danışmaq olmaz. Niyə danışmaq olmaz? Çünki qida hissəciyi səhvən udulaq əvəzinə gəlib qırtlağa düşə bilər və qırtlağa düşmə boğulmaya gətirib çıxara bilər. Ona görə qırtlaq qapağı biz qidalandıqda bağlanır, udulaq hissənin üzərini örtür və udulaq hissənin üzərini örtdüyünə görə hava, deməli, belə deyək, qırtlağın üzərini örtdüyünə görə qida qırtlağa deyil, udulaqdan qida borusuna doğru ötürülmüş olurdu. Sonra qırtlaq nədən təşkil olunub uşaqlar? Qırtlaq üst-üstə yığılan qığırdaq həlqələrdən təşkil olunmuşdur. Deməli, qırtlaq nədən təşkil olunur? Qığırdaq həlqələrdən ibarət idi və bu qırtlağın qığırdaq həlqələrinin arasında, bax, burada göstərildiyi kimi 2 ədəd səs teli yerləşir. Yəni, qırtlağın qığırdaqları arasında neçə dənə səs teli var idi? 2 ədəd səs teli var idi. Və səs tellərinin vəziyyəti, belə deyək, biz danışdıqda səs telləri bir-birinə yaxınlaşır və bu səsin çıxmasına səbəb olur, amma biz susduqda səs telləri bir-birindən aralı vəziyyətdə yerləşir və səs tellərinin uzunluğu qadınlarda və kişilərdə bir-birindən fərqlidir. Kitabımızda da verilib. Deməli, qadınlarda səs telləri qısa və incədir. Kişilərdə isə bunun əksinə quruluşa malikdir və səs telləri 1 saniyədə cəmi 80-dan 100 minə qədər titrəmək qabiliyyətinə malikdir. Deməli, qırtlaq bizdə səsin yaranması prosesində iştirak etdi. Qırtlaqdan sonra nəfəs borusu gəlirdi. Nəfəs borusu qırtlağın davamı
diafraqma olan bir hissədir. Baxın burada qırtlaq necə quruluşa malikdir uşaqlar. Qırtlaqda yenə qığırdaqlardan, ancaq burada olan qığırdaqlar tam qığırdaq yox, yarım həlqə qığırdaqdan. Baxın burada görürsünüz elastik lövhə var. Çünki nəfəs borusunun arxasında qida borusu yerləşir və elastik həlqədən hissədən ibarət olması qida həzm kanalı boyunca keçdikdə burada nəfəs borusunun belə deyək bir-birinə mane olmasının qarşısını alırdı. Sonra nəfəs borusunun içərisində də selik və kirpiklər var idi və havadakı mikroorqanizmləri tutmuş olurdu. Nəfəs borusundan sonra hava hara keçirdi? Nəfəs borusundan sonra baxın hər bir ağciyərə daxil olan bax burada bronxlara keçirdi. 2 ədəd bronx var idi. Şəkildən görüldüyü kimi sol bronx sağ bronxa nisbətən daha çox ağciyərə daxil olurdu. Bronxlar isə ağciyərlərdə bronxiyollara şaxələnirdi və bronxiyollar baxın burada göstərilib bronxiyollar. Bronxiyolların da uclarında nələr yerləşirdi? Bronxiyolların da uclarında alveollar yerləşirdi. Hansı ki bizim ağciyərlərimizdə necə quruluşa malikdir? Hansı ki bizim ağciyərlərimizdə uşaqlar alveolyar quruluşa malikdir. Baxın şəkildən görünür. Alveolların quruluşunu görürsünüz. Alveollar necə quruluşa malikdir? Ağciyərlər necə quruluşa malikdir? Ağciyərlər alveolyar quruluşa malikdir. Çünki ağciyərlərin tərkibi alveollardan ibarətdir və süngərvari quruluşa malikdir. Elə ikinci mövzumuzun da izahını burada verəsiyiz. Demək, ağciyərlərimiz sağ və sol ağciyərdən ibarətdir. Döş qəfəsinin içərisində yerləşirdi. Sol ağciyər sağ ağciyərə nisbətən hər bir ağciyər paylardan təşkil olunmuşdu. Amma sol ağciyərin payı sağ ağciyər payına nisbətən bir ədəd azdır. Çünki sol tərəfdə uşaqlar şəkildən göründüyü kimi nə yerləşir? Sol tərəfdə ürək yerləşmiş olurdu. Baxın burada da şəklimizin quruluşu var. Ağciyərlərimizdə cəmi 700 milyona yaxın alveollar var idi. Baxın burada göründüyü kimi deməli hansı ağciyər? Bu sağ ağciyərdir. Sağ ağciyər 1, 2, 3 paydan ibarətdir. Sol ağciyər isə 2 paydan təşkil olunmuş. Hansı ki bu hissədə də ürək yerləşmiş olurdu. Bəs ağciyərlərin üzəri nə ilə örtülmüşdür? Ağciyərlərdə ona görə uşaqlar deyirik, üstünlük təşkil edən toxuma epitel toxumasıdır. Çünki ağciyərlərin ilə tərkibi nədən ibarət idi? Epitellərdən təşkil olunmuşdu. Alveollardan ibarətdir və alveolların da divarı bir qat epitel qatından təşkil olunmuşdu. Uşaqlar ağciyərlərin üzəri nə ilə örtülmüşdür? Baxın şəkildən göründüyü kimi ağciyərlərin üzəri plevra ilə örtülmüşdü. Ağciyər plevrası ilə örtülmüşdü. Və eyni zamanda döş qəfəsinin içərisində də plevra var idi və iki plevra qatının arasında plevra arası sahə yerləşir. Baxın, bu hissə plevra arası sahə adlanmış olurdu. Və bu plevra arası sahənin içərisində də maye yerləşirdi. Hər hansısa bir səbəbdən bu hissəyə hava daxil olarsa, o ağciyərlərin sıxılmasına gətirib çıxarır. Ağciyərlər bu zaman sıxılırdı. Baxın, alveolların da üzəri çoxlu miqdarda qan kapilyarları ilə əhatə olunmuşdu. Həm kapilyarlarla, həm də kapilyarlarla əhatə olunmuşdu. Bu kapilyarların alveollara daxil olan hava, baxın, burada göstərilir. Hava daxil olur alveola. Hava alveola daxil olduqdan sonra alveolların divarı bir qatdan təşkil olunduğuna görə hava oksigenlə zəngin hava alveollardan keçir kapilyarlara. Kapilyarlardakı karbon qazı ilə zəngin hava isə alveollara keçir və alveollardan, baxın, görürsünüz, buradan alveollardan xaric olunmuş olurdu. Yəni bizim bilirik ki, kiçik qan dövranında ağciyərlərdə hansı proses baş verirdi? Kiçik qan dövranında karbon qazının və oksigen qazının yer dəyişməsi prosesi baş verirdi. Yəni ağciyərlərə gəlirdi karbon qazı ilə zəngin qan, ağciyərlərdən isə çıxırdı hansı qan? Ağciyərlərdən isə çıxırdı oksigen qazı ilə zəngin olan qan. Sonra uşaqlar ağciyərlərimizin, baxın burada görürsünüz, pnevmatoraks zədə almış ağciyərdir. Hər hansısa bir səbəbdən zədə nəticəsində ola bilər ki, belə deyək, necə deyə, qəza nəticəsində, baxın, qəza nəticəsində travma almış ağciyərdir. Burada döş qəfəsində, sol nahiyəsində pnevmatoraks xəstəliyindən əziyyət çəkən insan göstərilib və pnevmatoraks nəticəsində onun sol ağciyəri nağarı büzüşmüşdür. Sol ağciyəri büzüşmüşdür. Sonra uşaqlar, deməli, ağciyərlər döş qəfəsində yerləşirdi və döş boşluğu ilə qarın boşluğunu ayıran diafraqma var idi. Diafraqma əzələ
əzələvi quruluşa malikdir və diafraqmanın quruluşu diafraqma enine zolaqın skelet əzələ toxumasından təşkil olunmuşdur və diafraqmanın fəaliyyəti iradidir. Yəni insanın özünün fəaliyyətindən asılı olaraq dəyişilə bilirdi. Diafraqma dedik döş boşluğu ilə qarın boşluğunu ayırırdı. Normal halda günbəz şəkilli quruluşa malik idi. Ancaq nəfəs aldığımız zaman deməli diafraqmanın uzunluğu azalırdı. Nəfəs aldığımız zaman diafraqma yastılaşırdı, aşağıya doğru düşürdü. Nəfəs alma və nəfəs vermə prosesində fərqli proseslər baş verirdi və onu da izah eləyəsiyik. Deməli, indi nəfəs alma prosesi ilə nəfəs vermə prosesində izah eləyək. Bu nəfəs alma prosesidir. Nəfəs alma prosesi zamanı nə baş verirdi? Nəfəs alma zamanı hava, baxın görürsüz daxil olur. Görürsüz burada qabırğalar döş sümüyünü biraz yuxarıya doğru qaldırır. Çünki ağciyərlərimiz hava daxil olduğuna görə alveollar hava ilə dolur və ağciyərlər genişlənir. Ağciyərlərin genişlənməsi nəticəsində döş qəfəsi genişlənir. Qabırğaarası əzələlər sıxılır. Qabırğaarası əzələlər sıxılır. Diafraqma isə bax görürsüz aşağıya doğru enir. Ancaq nəfəs alma zamanı həm də uşaqlar baxın burada xarici mühitdə olan təzyiq, daxili mühitdə olan təzyiqdən çox olduğuna görə hava içəriyə daxil olur və nəfəs alma zamanı alveollarda qazlar mübadiləsi baş verir. Nəfəs vermə prosesində bu proseslərin əksi olan proseslər baş verirdi. Nəfəs vermə prosesində daxili mühitdəki təzyiq, xarici mühitdəki təzyiqdən çox olur. Hava xaricə doğru çıxmağa başlayır. Nəticədə qabırğaarası əzələlər yenidən boşalır. Ağciyərlərimizin həcmi kiçilir. Qabırğaarası əzələlər yenidən əvvəlki vəziyyətinə boşalır, əvvəlki vəziyyətinə qayıdır və diafraqmamız gördüyü kimi yenidən əvvəlki günbəz şəkilli quruluşunu almış olurdu və qabırğaarası diafraqmanın uzunluğu yenidən artırdı. Uşaqlar, İnsan bir dəqiqədə belə deyək, nəfəs alma və nəfəs vermə aktlarında, yəni buradan belə nəticə çıxır. Bir tənəffüs hərəkəti 2 aktdan ibarətdir. Nəfəs alma və nəfəs vermə aktlarından təşkil olunmuşdur. Və insan bir dəqiqə ərzində cəmi 16 tənəffüs hərəkət eləyirdi. 60 saniyə ərzində edilən 16 tənəffüs hərəkəti cəmi 32 tənəffüs aktından təşkil olunmuşdur. Bu aktda belə deyək, bir nəfəs alma və bir nəfəs vermə. Və uşaqlar, tənəffüs hərəkətlərinin idarə olunması biz bilirik ki, uzunsov beyinlə əlaqəlidir. Ancaq qismən böyük beyin yarımkürələri qabıqda iştirak edir. Uşaqlar çox zaman bu cümləyə fikir vermir. Niyə? Çünki görürsünüz, bəzən biz özümüz iradə olaraq tənəffüs hərəkətlərimizi özümüz idarə eləyə bilirik. Yəni özümüz onu nə qara bilirik, saxlaya bilirik. Ona görə tənəffüs hərəkətlərinin idarə olunması həm də qismən də olsa böyük beyin yarımkürələri qabığının nəzarəti altında da həyata keçirilir. Hələlik bu qədər mövzumuz. Digər mövzularımızın da izahını çəkib sizinlə paylaşasıyıq. Videomuza abunə olmağı unutmayaq.